bəstəkar artist Könül Kərimova yeni görünüşü ilə izləyicilərini təəccübləndirib. Müğənninin üzündə bir çox dəyişikliklər etdirməsi diqqətdən qaçmayıb. O, burnunu əməliyyat etdirməklə yanaşı, üzünə də bəzi plastik müdaxilələr etdirib. Kərimovanın dəyişimi 5-5 proqramına qonaq olarkən aparıcı Zaur Kamalı da təəccübləndirib. Müğənninin Instagramda paylaşdığı fotosu da müzakirələrə səbəb olub. O, əməliyyatla bağlı yazılan şərhlərin qarşısını almaq üçün şərh bölümünü bağlayıb. Qeyd edək ki, bir müddət əvvəl sənətçinin əməliyyatdan sonra burnu sarıqlı olarkən fotosu yayılmışdı. Köməkçisi isə xəbəri təksib edib, onun köhnə şəkil olduğunu söyləyib.